Salam şirin balalar. Bugün mən sizə qarışqa və göyərçin nağılını danışacağam. Bir gün qarışqa əyilib dəryadan su içirdi. Birdən sürüşüb dəryaya düşdü. Az qalmışdı ki, boğulsun. Göyərçin bunu gördü və qarışqanı ölümdən qurtarmağa çalışdı. Fikirləşdi, ağzına bir çöp alıb göyə qalxdı. Sonra isə suyun üzünə indi, çöpü suya saldı. Qarışqa o saat çöpün üstünə çıxdı. Göyərçin yenidən çöpü dimdiyinə götürdü və qarışqanı quruya çıxartdı. Onu ölümdən qurtardı. Qarışqa göyərçinə razılıq elədi. Elə həmin gün öz yerindən köçdü. Göyərçinin yuvası olan ağacın dibində yuva saldı. Burada yaşamağa başladı. Göyərçin bir yerə gedəndə qarışqa dən toplayıb ağaca çıxırdı, göyərçinin balalarına verirdi. Onlar beləcə mehriban dolanırdılar. Gün ötdü, ay dolandı, il gəldi. Bir ovçu tor qurub göyərçini tutdu. Qarışqa bunu görəndə tez gedib ovçunun corabına girdi. Ayağını elə bərk sancdı ki, ovçu göyərçini yerə tullayıb əlini ayağına atdı. Elə bildi ki, ayağını ilan çalır.